Astara rayon polis şöbəsinə rayonun Şahağacı kəndində yaşayan İsrafil Nuriyevin karantin rejiminin qaydalarını pozaraq gizli şəkildə qızına xına yaxdı mərasimi keçirməsi barədə məlumat daxil olub. Polis əməkdaşları dərhal sözü gedən ünvana gəliblər və 40 nəfərlik məclisin keçirilməsinin qarşısı alınıb. Həmin şəxslərlə profilaktiki söhbətlər aparılaraq karantin rejiminin qaydaları izah olunub. Məclisdə iştirak edən bir neçə nəfər şəxs barəsində inzibati xətalar məcəlləsinin müvafiq maddəsi ilə protokol tərtib edilərək olunublar. Məclisin təşkilatçısı olan İsrafil Nuriyev və onun qudası Lənkəran sakini Müslim Allahverdiyev barəsində toplanmış materiallar baxılması üçün rayon məhkəməsinə göndərilib.